Riyaziyyat hər yerdə kanalından hər birinizi xoş gördük. Əziz izlənmələr, e, dediyim kimi bloka dəstək e, videolarımız olacaqdı demişdim. E, kanalımda 4 dənə bloka dəstək videosu var. Növbəti bloka dəstək videosunu indi sizlər üçün təqdim edirəm əziz izlənmələr. E, may ayının, may ay ərzində bildiyimiz kimi artıq blok imtahanı keçiləcək. Demək olar ki, sayılı günlər qalıb kinci qruplar üçün hər birinizə uğurlar arzuluyuram. İnşallah, illərində, cari illərində çəkdiyiniz bütün əziyyət inşallah hədər olmaz və istədiyiniz nəticəyə yiyələnərsiniz. Əziz övbələr və ürəyiniz istəyən universitetlərdə təhsil alarsınız. Hər birinizə uğurlar arzuluyuram. Keçək mən indi belə deyim də müəyyən düşən tip sualları düşə biləcəkdir suallardan bloka dəstəklə məqsədli. İndi sizlərə təqdim edəcəm, onların izahlarını da verəcəm. Diqqətlə videonu axıra kimi izləyin. Çox mənalı suallar olacaq, əziz ömrülər. Keçək izahlara. İndi bunu silək. Deməli, baxın, loqarifma ilə başlayıram. Belə bir sual hmm, ola bilsin ki, təkrar olundu yenə. Ta ki verilib loqarifma olsun 2 əsasdan. Məsəl üçün sinov 15 və çıxılsın loqarifma. Daha ki verilir 1/2 əsasdan. İndi biraz bu pis oldu. Yəni səliqəsiz oldu. Eybi yox, əsas izah eləyəcəm. Düşə biləcək tiplərdən. 1/2 əsasdan bu da olsun, bu da olsun. Sinus 75. Deyir ki, əziz 11-lər bunu hesablayın. Belə bir blok sualı sizi gözləyə bilər. Bunun üçün nə edirsiniz? 1-ci tərəfi, yəni loqarifma 2 əsasdan sinus 15-ə dəymirsiniz. Olduğu kimi qalsın. E, bu 1/2 bilirik ki, loqarifma 2 üstdə -1 deməkdir. Bu 1/2 görsənir axı bu 1/2 2 üstdə -1 deməkdir. Baxın, bunu nəzərdə tuturam. Baxın bu 1/2 var axı. 2 üstdə -1 deməkdir. 2 üstü -1 eləndidim. -1 tərsi kimi elə -1 də qabağa keçir. Olur nə? üstəgəl loqarifma olur 2-ə əsaslı. Sinus neçə? 75. Sinus 75 də çevirmə düsturuna görə kosinus neçədir? 15 dərəcədə. Bunu bilirik. Çünki 90-dan 75-i çıxırıq, a dəyişir olur kosinus 15. Bu da loqarifmın xassəsinə görə nə deməkdir? Təbii ki, loqarifmın xassəsinə görə ə, hasilin cəmə gəlməyidir. Yəni Cəmdirsə hasilə çevrilir. Loqaritma 2 əsasdan sinus 15 vur kosinus 15 olur. Sinus 15 vur olsun kosinus neçə? 15. Bu formadadır. Bilirik ki, bu sinus 15 kosinus 15 də sinus 2 e, alfa yığıla bilər. Nə zaman? Bura bir 2 yazırıq, yəni 2-yə vururuq və 2-yə bölürük. Bu zaman yuxarıda nə yer aldı? Sinus 30 dərəcə yer aldı. Çünki 2 alfanın açılışı da yuxarı. Sinus 30-da da nəçi alır? Sinus 30-da da bilirik ki, e, alır 1/2. 1/2-ni 2-yə böləndə 1/4. Yəni cavabımız belə alınır. Loqarifma 2 əsasdan 1/4. 1/4 -də, də, əziz ömrülər, 4 üssü -1 deməkdir. 4 özü də 2 üssü -2 olduğu üçün, baxın burdan yazıram, bax burdan göstərirəm. Diqqətlə baxın, bunu burdan yazıram. E, olur nə? Loqarifma, loqarifma 2 asdan 4 2 üstü 2 idi 2 üstü -2 eləyir. Bu -2 də keçir hara qabağa. Keçir qabağa. Loqaritma 2 asdan 2 eləyir 1. Yəni ikinci cavabımız 1 idi. -2 vururuq, eləyir -2. Yəni loqaritmiq misalın cavabı neçə elədi? Mənfi -2. Bu 1, 1 düşə biləcək tip idi. Yəni 100% gözlənilir əziz onbirlər, bunu unutmayın. Keçirəm növbəti tipə. Tutaq ki, belə bir sual verilibdi ə e, deyir ki <coughs> verilib belə 2 kubu kompleks ədədlərə aid maraqlı sual deyəcəm i kvadratı nə tərzdə vurulsun vurulsun 2 üstə gel 2 i-nin kvadratı sonra belə bir sualdır i kvadratı çıxılsın 1. Deyir ki, bunu sadələşdirin. Bunu sadələşdirmək üçün, əziz zombilər, hər kəs yəqin ki, başladı bu misal verilən kimi, belə deyim, ilk öncə mən misalı yazıram. Misalı həllinə kəsməmişdən qabaq müddət qoyacağam. Siz çalışın özünüz bunu işləyin, görək necə işləyərdiz. Sonsuz izahını verirəm. Baxın, misala çalışın ümumiyyətlə imtahanda əslində misal çox az vaxt tələb edən misal düşür sizə. Sadəcə onu görmək lazımdır. Ona diqqətli olun. Məsələn, bu misala mən giriş olaraq burdan başlayıram. i kvadratı -1-dir. -1-i 2-yə vura biləndə -2, 2-dən də -2, 2-dən iki, də 2 çıxanda 0. Sıfır. 0-ı nəyə vursaq 0. Yəni deməli, yığım nəticəmiz nə olacaqdı? 0 olacaqdı. Görürsüz, əziz öyrənmələr. Əslində çox asandır. Növbəti sualımız. Belə bir sualın keçirəm, keçid alıram am ancaq əsas e, daha çox bu sualı izah eləmək məqsədi ilə deyəcəm sizə. Tutaq ki, belə bir funksiya verilibdi. E, Məsələn, y bərabərdir verilibdi. E, Necə olsun? E, belə deyək də ax kvadratı olsun, x olsun. E, bunu özümdən yazıram təbii ki bu sualları. Hardansa olan suallar deyil, yəni oxşar ola bilər, ancaq hardansa olan suallar deyil. Tutaq ki belə olsun. Məsələn, neçə olsun? Bir 5x deyək də tutaq. Ki indim deyir ki bu ə, ifadəyə və bu funksiyaya bu funksiyaya ə, belə deyək də bir x0 nöqtəsində x0 bərabərdir məsələn belə deyək 1 nöqtəsində təq ki bir toxunan çəkilmişdir. Lori dildə deyəcəm daha yaxşı başınızda qalsın və Və həmin o orada da belə deyək də. İndi tərif formasında demirəm, lord dildə deyirəm, daha yaxşı var. Yalnız da qalsın deyək. Bir və, bucaq yaranıbdı, təbii ki, orada. E, həmin bucağın da bizə təki veriblər sinusunu, təki. Sinus e, sinus bizə bucağın sinusunu veriblər. O da deyir ki, bizdə təki veribdi e, belə deyək. kök2/2. Bu formada verilib. Bizdən isə, bizdən isə tələb olunan odur ki, həmin o a parametrinə tapın deyir. Biraz loru dilinə dedim, ancaq izah elədim ki, e, daha yaxşı yadınızda qalsın də əziz ömrülər. İndi burada bizən a parametrinə soruşub. Bu tip misallarda ümumiyyətlə biz bir qayda veririk də. Bir qayda bilirik ki, if törəmə x0 n bərabərdir tangens alfa-ya. Yəginki hər kəs xatırlayır. Bu da bərabərdir, eee, belə deyək. Bu da nəyə bərabərdir? Bu da neye beraberdir? K'ya beraber. O da beraberdir. Bir saniye. Bir saniye. Bu da beraberdir neye? K'ya. Böyle bir düsturumuz var. E, töreme x0 beraberdir. Tangens alfa. O da beraberdir K'ya. İndi K'ya beraberdir şartını yazdık. Ve bizde bakın burada hiç e, bucak emsalından söhbət mi? İndi bizde fikir verin. K yoxdur. Fikir verin sinus alfa var. Deməli, bu tip misallarda yadınızda bir şeyi saxlayırsınız. E, tez nə ilə məşğul oluq? Fikir verin düstura baxın, nədir? törəmə tapın deyir. Törəmə tapın, yerinə x0-nı qoyun. İndi biz bunun törəməsini tapsaq nə eləyir? 2ax elə, düzdürmü? a, Düzdür a parametridir. Çıxılsın 1 dənə 5. Bərabərdir ya k yazmalıyam ya tənlik hesabı. Bizdə də heç y = baxın, y = kx plus b var mı? Yoxdur. y bərabərdir kx + b var mı? Yoxdur. Bizdə nə var? Onun yerinə bucaq var, sinus var. Fikir verin, sinus kök 2/2-ni alır 45-də. Bəs tangens 45-də nə alır? Bəs bucaq lazımdır. Tangens alfa lazımdır. Tangens 45-də nə alır? 1 alır. Deməli biz burdan x0-ın yerinə də 1 qoyuram. 2-ni 1-ə vurdum. Elədi 2a. 2a bərabərdir 1 üstə 5 qalandı 6 buradan da a nəyə bərabərdi? təbii ki 3-ə -hə bərabər. Gördünüz əziz 11-lər, a-nın parametrin qiymətini tapdıq 3. Bu tip misallarda baxın o üsulla gedirsiniz. Ola bilərdi ki, bizdə tangens alfa verilməzdidir, tangens alfa verilməzdidir. E, baxın burdan qeyd edirəm. Tutaq ki, verilərdi y = y = e, verərdilər ki, məsəl üçün e, belə deyək x x + 4 ə e, belə deyək də hətti funksiyada bu ona toxunur deyirlər tədqiq. Yəni sinus verilməz. Baxın bu verilməzdir. Biz o zaman nəyə bərabər eləməli idik bu misalı? K-ya bərabər eləməli idi. Bu kx+b idi. Biz də k, k nəcisdir? Baxın burada yazmıvlar. Bu 1 idi k. Gətirib burada 1-ə bərabər eləyəcədik. Yəni hər iki tip fərq eləmir hansı formada. Qəbula düşsə indən sonra ümid eləyirəm yazacaqsınız. Keçək növbəti suala. Sonra daha çok istifade olunan suallar göstereceğim. Böyle bir e, misal düşür. Tutaq ki. Bura verilir bizde menfi 5. Bura verilir bizde 5. Bize de diyor ki y beraber de kx plus b'ye göre k üstte gel beni tapın. Bu tip misallarda ne edeceksiniz? Biz biliriz ki bu y beraber de kx plus b'miz var da bizim y beraber kx plus b'de ə y oxu ilə kəsişmə nöqtəmiz hər zaman nə eləyəc bizdə b eləyəc. O zaman bizim b-miz artıq var. Nədir? 5. Kvadrat tənlikdə isə y oxu ilə kəsişmə nöqtəmiz bizim məyimizdir, sərbəst həddimiz, yəni c. Yəni bunu unutmayın. Burada da b bizim y oxu ilə kəsişmə nöqtəmizdir. B var, indi k yoxdur. K-nı necə axtarırıq? Bu nöqtənin fikir verin x-ı -5-dirsə, bəs y-ı nədir? y-ı da yoxdur da. Deməli 0-dır. O zaman gətirib bu funksiyada yerinə qoyuram. Baxın, bu funksiyada yerinə qoyuram. Mənfi -5 qoyanda y-nin yerinə birinci 0-ı qoyaq. x-in x-in yerinə -5 qoyuram. -5-i k-ya vuranı elədi nə? Mənfi -5k. b də bizdə nədir? E, 5-dir burada var tapmışıq 5. Burdan k-nı hər kəs tapa bilir. Cavab elədi nə? 1. Bizdən də k+b cəmini soruşurdu. Cavab elədi nə? 6. 5+1. Görürsüz maraqlı bir sual. Yəni bu suallar e, dəhşət çox düşür. Bunu unutmayın. Keçi dalırıq növbət suala. Növbəti belə bir sual yazacam bərabərsizliklərə aid. Belə bir sual verilib tutaq ki, kök 5 - 2 üstü x sadə izah eləmək məqsədi ilə yazacam bunu. Böyükdür bərabərdir kök 5 - 2 bura da olsun 9. Deyir ki, bərabərsizliyinin taqı ən böyüyəlni, ən kiçiyəlni və yaxud da həllərini tapın belə bir sual düşür. Bilməliyik ki, bilməliyik biz burada bir qaydanı. Bilirik ki, əsaslar eyni olanda qüvvət üstlərini yaza bilərik kiçikdir və ya böyükdür şəklində. İndi biz burada nəyə fikir verməliyik? Əgər əsasımız 1-dən böyük olduqda işarə dəyişmir. Ancaq 0-la 1-in arasında yerləşəndə işarə dəyişir. İndi fikir verin, kök5-2 necə ədəddir? təxminən 2.5 - 2 0.5 görürsüz 1 ilə 0 arasındadır. O zaman işarəmiz nəniyəcəyiz ney, əziz? Onluqlar dəyişəcək. Eləliks. Təbii ki x < 9. Və salam bu formada. Yəni e, bunu da atdaq ki ən böyük natural ədədi soruşur, cavab verir nə? 9. Və əsas, yəni bu tiplərə aid hər hansı bir tip düşsə yazacaqsınız. Sadəcə səhv eləməyəcəyiniz məqamı demək istəyirəm. Burada diqqətli olun. Növbəti sualı keçirik. limit hakkında bir sual diyeceğim. Limit x yakınlaşır tutaq ki sıfıra. Verilibdir. Sinus x məxrəcdə sürətdə kök altında x plus 4 çıxılsın 3. Deyir ki, tutaq ki, bunun limitini tapın. Bilirik ki, məxrəcə gətirib, baxın bu e, 0-ı sinus 0-a yazsaq, sinus 0-da 0 alır. Məxrəc 0 ola bilməz. Ona görə də bu tip misallarda ən gözəl qayda nədir? törəmə üsulu. Yəni L'Hopital qaydası. Bunun törəməsini tapanda sinusun törəməsi hər kəs bilir, nədir? cos(x)-dir. Yuxarı kök altında törəməsi bilirik ki, 1 bölünsün kökün altında e + 4 özü Bir də qarşıyə nə vurulur? 2. Yəni 2 dənə. Burada yazıram 2. Yəni 2 2 vurulsun kökün özü. Bu kök altının nə idi? Öz düsturudur. Türəmə taparkən, türəmə mövzusundakı türəmə ilə bunu qarışdırmayın. Burada ayrı-ayrılıqda məxrəc və sürətin ayrı-ayrı törəmələri tapılır. Halbuki türəmə dərsindən bilirik ki, sürət və belə də kəsrin törəməsi fərqlidir. Birincinin törəməsi vur ikinci bu formada. Burada da sabitin törəməsi getdi və salamını gətirib yerinə 0 yaza bilərik. Kosinus 0-da alırıq 1. 0 yuxarı yazanda 0 / 4 4 2 - 2-ni də 2-yə vuranda 4 / 4-də 1. 1-i də 1/4-ə böləndə təbii ki, neçə eləyir? Daha doğrusu 1/4-ü 1-ə böləndə cavab verir 1/4. Bu da limit haqqında sual idi. Növbəti suala keçid alaq. Üçbucaqla bağlı bir sual deyəcəm. Daha ki, belə bir düzbucaqlı üçbucaq verilibdi. Katetləri verilib A, B. Bizə deyir ki, bu düzbucaqlı üçbucağın S sahəsi bərabərdir 12. E, sahəsi 12-dir və ardınca belə deyir, deyir ki, diqqətlə qulaq asın. E, bunun, bu düzbucaqlı üçbucağın kiçik kateti belə deyək, kiçik kateti ilə böyük kateti ətrafında fırlanmasından alınan e, cismin həcmi e, belə deyək, həcmləri cəmi 80 pi-yə bərabərdir. Yəni həcmlərin cəmi neçə pi-dir? 80 pi. Tutaq ki, belə verilib. Olarsa, əgər bu formada olarsa, bizdən soruşur ki, bizdən soruşur a + yəni katetlərin, katetlərin bizdən cəmini soruşur. a + b-ni soruşur. İndi bunu necə edəcəyik? Bizdə bu soruşulur. Diqqətlə fikir verin. E, bu belə deyək də fiqurun ə e, kiçik katet ətrafında fırlanmasından alınır, bir də böyük katet ətrafında fırlanmasından alınancısıdır. Biliriki konustur. Şəkli aşağıda bir də çəkirəm. E, əsas başa düşmək üçün balaca çəkəcəm. Da ki bu belə deyək, kiçik katet ətrafında fırlansın. Bu a olsun kiçik katet. Fırlananda baxın bu formada fırlanmış olacaq və nə çizəcək burada bir konus çizəcək. E, bunun aşağısı, yəni baxın burası b-dir, e, burası da hündürlüyü də nədir? a-dır. Biz bilirik ki, bu cismin həcmi necə tapılır? V bərabərdir 1/3 s oturacaq vur h. S oturacaq, oturacağanın sahəsi p r kvadratdır. Bizdə də radius elə nəyə bərabərdir burdan? b-yə bərabərdir. Çünki baxın fikir verin, həmin radius b-yə bərabər olmuş olur. p r kvadratı 1/3 p bizdə olduğu kimi qaldı. Ərbizdə b-dir, b kvadratı vurulsun bir də hündürlük 1/3 s oturacaq vur h də düsturumuz. h də bizdə nədir? a-dır. a. Üstəgəl yenə də 1/3 indi b katet ətrafında fırlansa, bu zaman b bizim e, hündürlüyümüz olacaq, a bizim e, da, e, radiusumuz olacaq. Olsun da hansı katet ətrafında fırlanırsa, Həmin o adı çəkilən, həmin ətraf katet e, bizim nəyimiz olur? Hündürlüyümüz olur. Bu, bu da olacaq nə 1/3 pi, nə a kvadratı radius r-ə er bərabər oldu. r er bərabərdir a oldu. Bir də təbii ki nə hündürlük deyil, b-nin özüdür. Bərabərdir neçə pi? 8 sin pi. İndi burada fikir verin. Ortak məxrəc edirəm, ortak məxrəc edirəm. Ortaq məxrəc yeyin. Baxın, bu aşağıını silirəm bir dəqiqə. Aşağıını silirəm. Aşağıını silək də. Buna ehtiyac yoxdur. Bunu burdan göstərmək üçün elədim. Baxın. İndi fikir verin, ortaq məxrəc eləsəm nə olur? 3də üçdə e, p b kvadratı a + p a kvadratı b elə deyilmi e, məxrəclər bərabərdirsə e, təbii ki sürətləri cəmləmək olar bu zaman da 80-i də 3-ə vururam baxın çarpaz vururam eləyir el 240 b yəni belə deyək e, bunu eş yazma ehtiyacı yoxdur bunu eş yazmaq ehtiyacı yoxdur artıq birbaşa yazmaq olardı bunu indi birbaşa yazacam yəni belə oldumu Baxın, p p b kvadratı a üstəgəl p a kvadratı b bərabərdir nəyə? c san p-yə. Baxın, indi burada p-lər ixtisar gedir. Qalır nə? b kvadratı a üstəgəl a kvadratı b. p-ni mötərizə xaricinə çıxartsam, bu p-nən ixtisar gedəcək də. Bu p-lər ixtisar gedir. Burdan ab-ni də mötərizə xaricinə çıxarıram. ab nə qalır? a üstə gəl b qalır. Bərabərdir 80-i də 3-ə vurdum. Burada 3-ə vurmamışam. Yer neçə? 240. İndi fikir verin, indi fikir verin burada. Eee bizdə avrusun be neçədir? Katetlər e, düzbucaqlı üçbucağın sahəsi necə tapılır? Katetləri hasilinin yarısı bərabərdir 12-dirsə, onda bizdə katetlər hasili neçə eləyir? Təbii ki 24 eləyir. İndi gətirib burada yerinə yazsam, baxın bunu buradan yazıram. Baxın buradan göstərirəm. 24 tutaq ki A-nın yerində dayanır 24. 24. Baxın burada AB 24 olarsa 24-ü nəyə vursam 240 eləyər? Təbii ki 10-a. Deməli A + B bizdə neçə eləmiş oldu? A + B elədi bizdə 10. Görürsüz necə maraqlı sualdır. Yəni 24-ü 10-a vura biləndə 240 elədi üçün. Və əslində bunun yerinə 24 yazmaq olardı. Və əslində bu da maraqlı bir sualdır. Bunu da bildik, davam edirik ki belə bir sual bükürsə. Deyir ki y bərabər x daha doğrusu y bərabər yazmıraq yazaq x kvadratı çıxılsın. Məsəl üçün bunu özüm nə yazacağam? Təbii ki izah eləmək üçün c kvadratı - 3 nə demək istirəm? İndi özümdən yazıram deyəcəm + b - 2 ciçikti bərabərdir 0. E, verilib tutaq ki -3 ya da +3, fərqi yoxdur. +3 yazacam bunu, biraz rahat olsun sizə. +3-lə daf ki verilib 6. Bizə deyir ki, bu bərabərsizliyin 3 6 aral aralığında həlli ödəyirsəgər mümkün C ilə B-nin C və B-nin cəmini tapın. Ödəyən C ilə B-nin cəmini tapın. Belə bir sual verilir. Yəni əziz 11-lər, bu çox maraqlı sualdır. Bunu bilməlisiz. Bu 3 6 aralığında ödəyirsə, deməli bizdə bu 3 var idi və 6 var idi. İnterval çəkmişdik. Burada müsbət mənfi müsbəti qeyd eləmişdik. Bizdən də kiçikdir. Baxın, fikir verin. Bu kiçikdir soruş dediyi üçün deməli aralıq da mənfi aralıq eliyibdir ki, 3 6 gətirib bu bərabərsizliyin həlli 3 6 olub da. O zaman belə çıxır ki, bu x1 imiş, bu da nəyimiz? x2 imiş. Biz də Vieta teoremi bilirik ki, köklər cəmi x1 + x2 =- işarə ilə ikinci hədd əmsalı. İkinci addım salansıdır, əziz zombillər. C kvadratı nə? Çıx, -3. Köklər hasili nəcədir bəs? Köklər hasili də bərabərdir. Baxın, göstərirəm. B - 2. Deməli, C kvadratı -3-ü bərabər eləyirik. 3 üstdə 6 gəlirik. 9-a x1 * x2, yəni 3 vur 6 18-i bərabər eləyirik b-2-yə. Oradan c də tapılır, b də tapılır. İndi mən bunu özümdən verdim təbii ki, alınan cavabı da gətirib burada cəmləyirik. Diqqətli olun. Diqqətli olun. Bu sual yenə də düşə bilər. Bu sual çox istifadə edilir. Həm sınaqlarda, həm səfərlənməsə qəbulda bir dəfə düşüb bu sual. Davam edirik. Mən bir sualda çoxluqlara aid demək istəyirəm. Daxil ki a çoxluğu verilibdir 1-dən 10-a qədər Beçoxluğu da verilibdi. 3-dən 7-yə qədər. İzah formasında eləmək istəyirəm. Tutaq ki, sizdən a fərq b sayı + n b fərq a sayı və yaxud da cürbəcür əməllər soruşa bilər. Bu tiplərdə a fərq b nə deməkdir? a-da olub b-də olmayan. a-da olub b-də olmayan əziz 11-lər hansılardı? Özünüz bilirsiz artıq. A-də olub B-də olmayan neçə dənə sayırıq və B-də olub A-də olmayan neçə dənə sayırıq. Bu tip misalları həll edə bilərik. İndi e, mən indi belə deyim, bular asandı. Buları tapa bilirsiz və çoxluqlarda bir dənə də bir şey hiss edeyim. Əgər müəyyən bir çətin çoxluqlara aid sual olsa, biz Eylər və dairələrini çəkməyinizi məsləhət görürəm. Eylər və dairələrini çəkin, A çoxluğunu qeyd eləyin, B çoxluğunu qeyd eləyin. Tutaq ki, sizə verər A çoxluğunun e, elementləri yalnız A-ya daxil olanlar 7 dənədir, tutaq ki, yalnız B-yə -ya daxil olanlar 3 dənədir. E, Kəsişməmiz e, çoxluqların kəsişməsi olaraq e, 2 dənədir, verilir onların pilləşməsini tap e, və ya B-də olub adı olmayanını tap. Bu tiplərin hər birində, əziz 11-lər, siz eyləri Venn dairələrini çəkməklə istənilən çətin sualın çoxluqlara aid e, belə deyim həll etmiş olursuz. Yəni vəziyyətdən çıxmış olursuz. Ona görə eylər Venn dairələrini çəkməyi unutmayın. Sizin çox köməyinizə gəlib çatacaq. Unutmayın. Sonra nəhayət bir də nə sonuncu sualda yazacam. Onunla yekunlaşırıq. Davam edirəm. Tutaq ki sizə inteqral aid deyəcəm belə bir sual tipləri düşsə Daha ki integral verilip de A'dan B'ye F'i kız D'yi kız Beraberdir. Değil ki 4'tü. Sonra verilip integral Biraz pis alınır. A'dan B'ye Dört J'yi kız D'yi kız bərabərdir. Məsəl üçün verilib təki 5. Sizdən isə sual soruşulur ki, inteqral a-dan b-yə tutaq ki 4 f(x) + inteqral a-dan b-yə adam b-yə 8 j dx dx. Tağ gedir bunu hesablayın. Və yaxud da əslində bunu bu formada vermirlər. Burada inteqral, baxım, bu inteqralı var ha. Baxın bunu vermirlər. 4fx + 8jx dx-i tapın deyirlər. Belə olur, mən inteqralı cəmi nə edirəm? Parçalayıram. Yəni 4fx + 8jx-i parçalayıram, e, ayrı-ayrı inteqrallar şəklində yazıram. Bunu birbaşa yazdım. Buradan isə həllinə baxıram. Bilirəm ki, yuxarıda fikir verin, fx dx məndə qiyməti neçədir? 4. Gətirib bu 4 bilirik ki, hara inteqralın qarşısına keçə bilər. Onda 4-ü vururam 4-ə, bu 4. Elədi neçə? 16. Üstə gəl 8jx. Fikir verin, 4 dənə jx-imın qiyməti məndə neçədir? 5-dir. 8 dənəsi, yəni 2 qatı, cavab eləyəcək neçə? 10. Yəni bunun da cavabı elədir 26. 26. Və salam. Yəni inteqral altı ifadələr düşəndə, əziz 11-lər, yəni heç bir çaşış arası, tərəddüd eləsi bir şey yoxdur. Qiymət verilib, sadəcə gətirib yerinə qoymaq lazımdır. Əyrixəttli trapesiyası da düşsə, yenə də həddatlanmanı bilirsiniz, inteqralını tapıb ə, gətirib sərhədləri yerinə qoymaq lazımdır. Diqqətli olursuz. Əziz 11-lər, inşallah bir video daha, yəni imkan elədiksə sizə yenə də dəstək məqsədi videolar çəkəcəm. Hər birinizə uğurlar arzulayıram.